Nisa xanımı yola salmalıyıq. Nisa xanımın təbriki mən istəyirəm. Gözlər üzr istəyirəm. Buyurun. İndi istəyirəm ki, Nisa xanım məni yaman nəfsinə satıb ifa eləsin. Amma onun nəfsi o qədər təmiz, o qədər safdır ki, o nəfsi satan adamlara deyir, məni satdın nəfsinə. Mən İlham. Buyurun. Mən səni bir daha xoş gördük. Mən həyatı boyunca heç kimi öz nəfsimə satmamışam, satmaram da. Çünki mənim 51 və 52-ci ildə artıq il ərzindəki fəaliyyətim bunu mənim özümə sübut elədi. Və sübut etdiyi üçün də bu günləri mən çox dəyərli insanların əhatəsindəyəm. Ad-mad demək istəmirəm. Çünki özünüz dəyərlisiniz. Zatən efir vasitəsilə bizim dəyərli tamaşaçılarımız hər birini görüb də deyir, ay Allah, nə yaxşı, bəs bu veriliş var, nə yaxşı. Nasibəri xanımı gördüm, Elnara xanımı gördüm, Mələk xanımı, hamımız. Nə demək istəyirəm? Mən dostluğu və əqidəsini nəfsə satanları gördüm və o mahnını xahiş elədim. İkram Əliyevdən ki, o sözləri yazsın və Kemalə Qasımova musiqini yazdım. Çünki hər şey pulla, maddiyyətlə ölçülmür. Dostluğu bacaran, qədir bilən insan öz-özünü yaxşı tanıyır. Necə ki, sən özünü yaxşı tanıyırsan. Mən hamımızı öpürəm, qucaqlayıram. Mənə icazə versəydiniz, mən... Alqışlar səslənsin, Nisa xanıma. Mən... Biz istəməzdik. Biz təbii ki, istəməzdik, amma... Yəni, mənə icazə verin, mən İlham yox idi burada, Lara xan, mən oxudum bir mahnı, doğmalarım, əzizlərim oxudum. Bir dənə zəhmət olmasa. Oradan versinlər də. Olsa ancaq canlı. Yox, yox, canlı yox. Təşəkkür edirik sizə, Nisa xan. Təşəkkür edirik, Nisa xanım, gəldiyiniz üçün. Çox sağ ol. Minnətdaram sizə. Təşəkkür edirəm gəldiyiniz üçün. Efirlərin birində mütləq sənin üçün mahnı oxuyacağım. İnşallah. İnşallah. Təşəkkür edirik. Var olun. Var olun. Minnətdarıq sizə. Gəlin belə. Gəlin belə zəhmət olmasa.